نحمده ونشكره نستغفره ونستعينه نتوكل عليه ونتوسل إليه. الصلاة والسلام على سيدنا ونبينا وحبيبنا وتبيبنا وشفيئنا ومولانا أبي القاسم المصطفى محمد. اللهم صل على محمد وآل محمد. ثم الصلاة على إطرت في المكرمين وسيما بقية الله في الأرضين ولان الدائم على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. أعوذ بالله من الشيطان الرجيم. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. إن شاء الله مجلس İmam zamanımızın mübarək nəzəri ilə daha da nuran olsun deyənə, xanım Zəhranın pak və müqəddəs ruhuna salavat hədiyyə elə. Allahumma salli ala Muhammed wa ali Muhammed. Bu gözəl günlər münasibəti ilə dəyərli qardaş və bacılarımın və sizin timsalınızda bütün müsəlmanları təbrik edirəm. Allah bu günləri hamımıza mübarək qərar versin. Bu günlər iki şəxsiyyətlə bağlıdır. Biri Peyğəmbərimiz, digəri isə İmam Sadiq əleyhissalam və onların mövlud günləri ilə bağlı günlərdir. Mən qərarlaşdım əziz Peyğəmbərimiz haqqında çıxış edeyim və biraz da Peyğəmbərimiz haqqında məlumatımız artsın. Peyğəmbərimizin doğum günü haqqında iki dənə məlumat var. Bir mənbədə Rəbiyul Əvvəl ayının 12-si, digər mənbədə isə Rəbiyul Əvvəl ayının 17-sidir. Və Peyğəmbərimiz Məkkə şəhərində dünyaya göz açır, cümə günü dünyaya göz açır. Əgər desəyir Rəbiyul Əvvəl ayının 17-sidir, yəni sabah süb namazından biraz sonra süb namazı ilə gün çıxan ərəfəsində Peyğəmbərimiz dünyaya göz açır. Və İsa Peyğəmbərlə bizim Peyğəmbərin arasında olan zaman fasiləsi təxminən 500 ildir. Və o 500 il içərisində get-gedə insanı dəyərlər sıradan çıxmağa başlayır İsa Peyğəmbərdən sonra. Qeyri-insanı prinsiplər hökm sürməyə başlayır. Xurafat baş alıb gedir. Atifistlər ölməyə başlayır. Belə bir dönəmdə insaniyyət, əqlaniyyət, əxlaq mücəssiməsi dünyaya göz açır. O bizim Peyğəmbərimizdir. Şirkin, təfrəqənin, ixtilafın ayaq tutub yeridiyi dönəmdə, belə bir ərəfədə ubudiyyətin, bəndəliyin, vəhdətin təcəssümü həyata gəlir. O bizim Peyğəmbərdir. Elə bir şəxs ki, 500 il öncə İsa Peyğəmbər bu şəxsin gəlişini müjdə verib. Quran-ı Kərimimizdə ayədir. Və mübəşşirən, salavatları reyvizdə deyərsiz. Və mübəşşirən bir rəsulin yəti min bə'di ismuhu Əhməd. Deyir, mən müjdə verirəm sizə. İsa Peyğəmbər deyir, məndən sonra bir Peyğəmbər gələcək adında deyir. Və bu Quran-ı Kərimdə ayədir. Aminə xanım, yəni Həzrəti Peyğəmbərin anası deyir, övladımı dünyaya gətirərkən onun nurunun göylərə ucaldığını gördüm. Bu mənəvi bir şeydir. Və qulağıma bir səs gəldi. O səs bundan ibarət idi. İnsanların ağası dünyaya gəldi. Uşağın adın bizim Peyğəmbərin adını çəkir. Məhəmməd qoyarsan. Belə nəql edirlər, mövlud axşamı, yəni, yenə deyirəm, sübh namazın, səhər sübh namazın qərara gəlsək, desək, bu mənbə, iki dənə mənbədir, belə də ixtilaf yoxdur, hər halda.
Bu gecə Kəbə evindən bir səs eşidildi. O səs bundan ibarət idi. Cəəl haqq zəhəqəl batil innəl batilə kənə zəhuqa. Haqq gəldi. Batil getməyə məhkumdur. Batil haqq olan yerdə qala bilməz. Ömrü çox qısadır. Bu ömrü qutaracaq. Bu aradan getməlidir. Haqq batili aradan aparacaq. Və belə deyirlər ki, Kəbə evin ətrafında olan nə qədər büt var idi, hamısı çökdü yerə. Hamısı yıxıldı yerə. Çünki bütlərlə savaşan bir insan dünyaya gəlir. Ələl-əsəlam tərif edir, buyurur, İnnəmə ənə əbdun min əbidi Muhammed, ma bərə Allah bəriyyətən xeyrə min Muhammed. Buyurur, mən Peyğəmbərin nökəriyəm, Ələl-əsəlam deyir. Bunu Ələl-əsəlam deyir, mən Peyğəmbərin nökəriyəm. Ma bərə Allah bəriyyətən, Allah ondan üstün bir məxluq mu əgər yaradıb? Ondan üstün bir məxluq mu var məgər? Allah Qur'an-ı Kerimdə peyğəmbərlərdən danışır. Buyurur, Vəzkur ibadəna, İbrahimə və İshaqə və Yaqub, xatırla mənim bəndələrimi, qullarımı. Sonra adlarını çəkir. Sənin qulların kimdir, ya Rəbbəl aləmin? Deyir, İbrahim, İshaq, Yaqub. Sonra bizim peyğəmbərdən danışır. Buyurur, Təbarəkəlləzi nəzzələl furqanə alə əbdih. Allah nazil elədi furqan kitabını. Furqan Quranın bir adıdır. Öz bəndəsinə, öz quluna. Allah qulun deyəndə kimi məqsədə tutmuşsan, kimi nəzərdə tutmuşsan? Adını çəkmir, deyə bilmirsən, mən qul deyəndə kimi deyəcəm? Adını çəkməsən bizim peyğəmbərdir. Lazım deyək ki, adını deyim. Quluma nazil edir. Mənə qul deyəndə yadıva peyğəmbər düşsün. Necə ki, mən səni görürsən, bir dənə yerdə bir alim o qədər hörməti var, o qədər nüfuzu var, o qədər elmi var, o qədər savadı var, deyirlər filan alim. Alim gəlmişdi, da bilirlər kimdən söhbət getdi. Məclisdə alim vardı, bilirsən kimdən söhbət getdi. O qədər o ad ona yapışır. Alim deyəndə o yada düşür. Əbd deyəndə yadınıza peyğəmbər düşsün. Əbd deyəndə qul, yəni peyğəmbərimiz. Allah adını çəkmir orada. Deyir, mən quluma nazil eləmişəm, Qur'an-ı Kerim. Kimdir qul? Bilmirsən kimdir qul? Sonuncu peyğəmbər. Amma elə uşaqlıqdan çətinliklərlə böyüyür, bəlalarla üzləşir, heç atasını görmür. Anasının atası dünyaya evlənəndən sonra, evlilikdən 40 gün sonra Abdullah peyğəmbərimiz atası dünyasını dəyişir. Dünyaya gəlir peyğəmbər bir az keçəndən sonra müəyyən səbəblərdən verir uşağı bir xanıma, adı Həlimə xanımdır, anasından ayrılır. Bir az keçəndən sonra anası da dünyasını dəyişir. Sonra babası baxır, 8 yaşında babasını itirir. Bunlar hamısı ayə nazil olur. Ələm yəcidkə yetimən fəəvə. Ay peyğəmbər, biz səni yetim gördük, özümüz saxladıq. Özümüz səni rəhmət ağuşumuza aldıq. Və vəcədəkə zallən fəhədə. Biz səni hidayət elədik. Və vəcədəkə ailən fəəğnə. Səni ehtiyaclı fəqir görüb ehtiyatsız elədik. Allah deyib, biz səni rəhmət ağuşumuza aldıq. Hələ uşaqlıqdan da, xurafatdan da uzaqdır, şirkdən də uzaqdır. Hamısından bu çirkinliklər nə ki bilirsiniz, hamısından uzaqdır. Belə nəql edirlər ki, Həlimə xanım bir dəfə analığına dedi ki, bu qardaşlarım ki gedir, yəni Həlimə xanımın 2 dənə oğlu, gedirlər harasa. Dedi, icazı ver ana, mən də geyim onlarla. Deyir, Həlimə xanım aldı ağuşuna, öpdü, sığal çəkir, saçını daradı, ondan sonra dedi, bala get, amma boynuna nəsə bağladı. Nəsə götürdü, boynuna bağladı. Bu nədir? Onu da bağlayırdı ki, indi o cəhalət dönəmində bu var idi. Nəsə bədnəzərdən saxlasın, daş idi, nə idi, taxta idi, taxta parçası idi. Nəsə bir şey bağlayandı, dedi, ana onu saxla, məhlən, ya umma, ana deyən, fə innə məi mən yəhvuzuni, məni qoruyan Allahım var, ona ehtiyacım yoxdur. Az yaşında. Deyəcək sözü bu idi. Məni qoruyan Allahım var. Ehtiyac yoxdur ki.
Amma inatkar bir qövmin içinə gəlir. İnatkar bir qövm. Haqqı tanıya tanıya qəbul etməyənlər. Bilirlər haqq budur, amma deyir qəbul edə bilmirəm. Bəzi vaxtlar belə bir hal olur. Bilir haqqdır, amma qəbul edə bilmir. İçində olan o təkəbbürlü hissi insana icazə vermir. Kiməsə hörmət eləsin. Bilir hörmətə layiqdir. Amma razılaşa bilmir. Çox çətin bir şeydir bu. Bu hal qəribə bir haldır. Var idi o dönəmdə də elə insanlar ki, bilirdilər haqqı qəbul edə bilmirdilər. Əbu Cəhil Peyğəmbərin görür haqq olduğunu. Peyğəmbərdən hətta möcüzə istəyir. Deyir, mənə möcüzə göstər, sənə iman gətirəcəm. Deyir, nə möcüzə istəyirsən? Deyir, ayı iki yerə bölə bilərsən, yoxsa yox. Bu şeylər bizə indi qəribə gəlir, bəlkə də ayı iki yerə bölmək. Peyğəmbərin möcüzəsidir. Allah istəsə məgər alınmaz məgər belə şeylər. Deyir, mən bunu edirəm. Və ay doğrudan da iki yerə bölünür. Deyir, bunu indi birləşdirə bilərsən, o da olur. Deyir, hələ iman gətirmirəm yenə. Deyir, niyə? Deyir, nəsə bəlkə elədim, mənim gözümdə görsəndir. Deyir, o karvan gəlsin, bir karvan gedib. Harasa, o karvan qayıdacaq. Sən ki, bu ayı iki yerə bölümsən, təkcə mən görmədim ki, əgər həqiqətdirsə, hamı görməlidir. O karvandan soruşacam. Dürüstdirsə, səni qəbul edirəm. Karvan qayıtdı, gəldi, çatdı. Yaxınlaşdı karvana, birinci sualı bu idi. Siz nəsə qeyri-adi bir şey görmədiniz? Karvan cavab verdi ki, gördük 14 günlük ay iki yerə bölümdü. Biz də gördük. Qayıtdı karvana, necə bu cadugar insandır, sizin də gözünüzdə bunu elədi. Yenə qəbul eləmədi. Bəzi insanlar neynirsən elə xeyri yoxdur. Haqqı qəbul eləmi beləməyəcək də. O deyirlərə, bir nəfərə nə qədər yaxşılıq edirsən xeyri yoxdur. Yaxşılıq da elədi. Bir nəfərə nə qədər elə adamlar vardır, nə qədər yaxşılıq elə xeyri yoxdur ki, yoxdur. Yenə sənə pisliyə eləyəcək, quyu qazacaq. Belə insanlar, xislətli insanlar tarixən olub, var və var olacaq. Beləcə də. Peyğəmbər yenə göstərir, yenə də anlamırlar. Yenə də başa düşmürlər. Yenə də qəbul eləmək istəmirlər. Peyğəmbər elə bir din gətirir ki, o dində hilə yoxdur, kələk yoxdur, mehir, məhəbbət var, sevgi var. Həmən dində vədəyə vəfa var. Həmən dində əmanətə xəyanət olmaz. İnsanın sevdiyi şeylər yəni. Nə istəyirik o dində var. Nə istəyiriksə. Onu gətirib. O qədər incəliklər var bizim dinimizdə. Əl-Əslam deyir ki, Peyğəmbərin yanına bir nəfər gəldi, görüşdü Peyğəmbərlə, sevinirdi. Dedi, Peyğəmbər, bir yaxşı bir ticarət eləmişəm. Bir dənə qeyri-müsəlman gəlmişdi, bilməm də xristiyan olub kimdir, qeyri-müsəlman. İndi ya baha, neysə var idi, biraz baha satmışdı, ticarətlə məşğul idi. Dedi, biraz baha satdım ona, yəni başını aldatdım da, indi məsələn 5 manatı idi, 55 manata satdım. Şükür Allaha keyfim də kökdür. Bəzi insanların belə vaxtı keyfi kök olur. Da, məsələn, biraz maddiyyat gəldi, üzü gülür. Da başqa vaxtlar həmişə üzü qara, üzü narahat gezir. Peyğəmbər nə cavab verdi? Buyurdu, Ləhum ma ləna və aleyhim ma aleyna. Dedi, onlara vurduğun zərbə düzdür qeyri-İslamın nümayəndələridir. İslama vurduğun zərbədir. Çünki sən İslamı təmsil etsin. Onlar sənin timsalında dini görür. Sən qeyri-müsəlmanı aldatmışsan, sevinirsən. Buna sevinirsən. İndi o gedib bilsə ki, sən müsəlmansan, deməz ki, bu nə dindir? Belə aldatmaq olar insanı. Dünyada da bir gün var, bir gün yoxdur. Niyə görə dinivi satırsan biz? Bu bir nümunədir. Yəni, qeyri bir dinin nümayəndəsini də görəndə haqqım yoxdur, onun haqqını zayilayım. Bəzi vaxtlar olaraq görsən, başqa ölkədən, məsələn, kimsə gələ, bir başqa ölkədən gələ. Elə xoşlayalar, onun hər şeyi baha satsınlar, aldatsınlar. Axı, biz bu milləti təmsil edirik, biz İslamı təmsil edirik, bu olmaz axı. Hətta elə bir bəzilərini canına opub, mən rayonda idim bir neçə müddət bundan öncə. Bir dənə təxminən 7-8 yaşında uşaq idi, əlində nəsə satırdı. Yaxınlaşdım ona, dedim, neçəyə satırsan bunu, nə dəlində satırsan, neçəyə satırsan, qayıtdı sənə 10 manata, ərəbə 20 manata.
Fürsət uşaqdır, 7-8 yaşı var, deyirəm, onun necə fikir, o da mən öyrəşib artıq. Bir fürsətdir, daha onu aldadım, bunu aldadım. Axı, biz təmsil edirik dinimizi. Uşaqdır, bilmir, gəlir, onun yanında kimsə edib, o elə öyrənib, deyirəm. Bu olmaz axı. Hətta bundan da yuxarı söz deyim sizə. İmam Rıza əleyhissalama bir nəfər yaxınlaşdı. Dedi, bir nəfər var idi, zərdüşt dinində idi. Dünyasını dəyişdi. Dünyasını dəyişəndə bir dənə niyyət eləmişdi. O niyyətin həyata mən keçirmişəm. Dedi, nə niyyət eləmişdi? Dedi, mənim qalan pulumu fəqirlərə verərsən. Fəqirlərə ver. Mən də götürdüm onun bütün pulunu fəqir müsəlmanlara verdim. Düz eləmişəm, yoxsa yox? Dedi, səhv eləmişəm. Dedi, neynəmişəm ki? Demədi ki, ver fəqir zərdüştlərə. Dedi, ver fəqirlərə. Dedi, sən bilmirsən ki, o fəqir, o zərdüşt isə əgər fəqirlərə ver, əli öz dininə mənsub olanları nəzərə tutub da, fikrində onu tutub da. Sən niyə o fikrə xəyanət eləmirsən? Dedi, da vermişəm də qutardı, dedi, yox. Beytulmaldan o qədər pul götürülməlidir, gedib o fəqir zərdüşlərə verilməlidir. Bu dinimizin münasibəti. Din nə qədər zəngində, hə? Nələrə fikir verilir bizim dinimizdə? Xırdadan tutmuş böyüyəcəm. Uşağı aldatma. Balaca uşağı deyil, aldatma. 5 yaşında, 4 yaşında uşağı nə badə aldadasın? O da günahdır. Din bunlara fikir verir. Yaxınlaşdı. Peyğəmbərimiz Mədinədə hakimiyyəti qurandan sonra belə buyurdu. Dedi, bu Mədinədəki hakimiyyəti qurmuşuq. Burada kafirlər də yaşayır. O kafirlər ki, bizimlə vuruşmurlar. Mübarizə eləmirlər. Vuruşanlar ki, bildik vuruşucuq. Vuruşmurlar. Oturublar, burada yaşayırlar. Kim onlara əziyyət versə, mən qiyamət günü həmən müsəlmandan düşmən olacam. Mən düşmən olacam, Peyğəmbərin sözüdür. Dinimizin münasibəti, bu dinimiz nə qədər zəngindir bizim. Gəl bunu insanlara çatdır, bunu sevdir. Gör insanlar necə gəlcək bu dinə. Axtardığımızdan başqa bir şey deyil bu din. Qeyri-müsəlmanı aldatma deyir. Müsəlmanlar bir-birləri niyə aldatsın? Qeyri-müsəlmana qarşı bu cür nə hiləgər olma deyir. Əl-əl-əsəlam malikəşləri göndərəndə nə dedi? Dedi, malikəşlər gedib çatdı Misirə, orada müsəlman olsa İslamda qardaşındır, müsəlman olmayanlar da insanlıqda səndən şərikdir, insanlıqda səndən qardaşdırlar. Baxdığın adamı birinci insandır o. İnsanın keyfiyyətləri var. Bəzi namazqılanlarda var, bir nəfərə ələ salırlar, deyirsən, niyə ələ salırsan, deyir, olsa namaz qılmır o. Bu nə dəxli var ki? Yəni, nə oldu, mən bir dən namaz qıldım, artdım, deyişildim, üstün oldum indi ona. O qədər gözəl xüsusiyyətləri var ki, o qədər gözəl keyfiyyətləri var ki, məni ondan üstün eləyən nədir? Səcdəyə gedib qalxmağım ki, o səcdədən sonra da qalxıram, bir nəfərə ələ salıram. O səcdənin mənası nə oldu bəs? Bax, dinimiz bunlara fikir verir. Bunlara tövsiyə edir. Və dinimizin bu qədər insanlarla, məhəbbətlə davran, bunu tövsiyə edir. Meyir, məhəbbət. Hələ qeyri-İslamda olanlara. İndi bir-birimizin olanda necə olmalıdır? Daha şiddətdir. Və Peyğəmbər bunun kökün qoymuşdu Mədinədə, baxın, istər Məkkədə, istər Mədinədə. İlkin gördüyü işlərdən biri, ana prinsiplərdən biri bu idi ki, qardaşlığı yaratsın, vəhdəti yaratsın. Vəhdəti sevməyənlər də var idi, onlarla mübarizə aparırdı. Təsəvvür edin, 2 dənə qəbilə vardı, Ovs və Xəzrəc. Bir-birlərin qırırdılar, vuruşurdular, daim müharibə gedirdi, amma Peyğəmbər gəldi, olan arasında bir vəhdət yarattı, qardaşlıq yarattı. Bir müddət keçdi, deyib, bunlar oturublar indi 5-i o tərəfdə, 10-15 nəfər yığışıblar, bir yerdə söhbət edirlər, gülürlər, danışırlar. Bir dənə qoca yəhudi idi, mən belə oxudum tarixən, qoca bir yəhudi. Adı da hətta tarixdə qeyd olub, Şanis ibn Qeys. Deyib, bu müsəlmanların belə mehribanlığını görüb dözə bilmədi. Heç dözə bilmədi. Ovsdan Xəzrəc bir yerdə idi. Öz tərəfdarlarından birini bir dənə cavanı göndərdi olan üstünə. Dedi, ged onlara keçmişi xatırlat. Keçmişi xatırlat, bunlar qıracaqlar bir-birlərini. Gəldi, oturdu bunların yanında, asasda dedi, yadınıza gəlir, bunun babası sənin babanla vuruşmuşdu, onun babası bel. Keçmişi gətirdi, qaynatdı, keçmiş, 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 qalxdılar ayağa müsəlmanlar.
əllərinə qılınc, bir-birlərini öldürmək istəyirlər. O müsəlmanlar ki, bir yerdə düşmənlə vuruşur, indi bir-birlərini qırmaq istəyirlər. Peyğəmbər çatdırdı özünü. Bir çıxış elədi. Neynirsiniz siz? Nə məsələdir? Elə bir çıxış elədi ki, göz yaşı tökdülər. Elə bir çıxış elədi ki, göz yaşı tökdülər. Başa düşdülər ki, biz səhv eləmişik. Düzdü bizim keçmişdə olub nələrimizsə. Amma indi bu günümüzdə bizim ortaq dəyərlərimiz var. Da yığışmışıq da bir yerə. Hiylə elədi qarşı tərəf. Bizim peyğəmbər də tədbir tökdü. İmkan vermədi. Və qorudu, saxladı. 124 min peyğəmbərin əsas missiyası bölsəm onların işini, bir neçə dənə cümlə desəm, cümlənin biri budur. Sübutunda Quran-ı Kərimdə olan ayə ilə deyəcəm sizə. Biri budur. İstəyiblər ixtilaf aradan qaldırsınlar. İstəyiblər vəhdət yaratsınlar. 124 min peyğəmbərin hamısı. Ayə deyim sizə, görün, özüm deyirəm yoxsa ayət. Kənən nas, icazə verin ərəbcə deyim elə. Kənən nas ümmətən vahidətən. Fəbəəsallahu ən-nəbiyyin mübəşşirin və munzirin və ənzələ məhumul kitab bilhəqqi liyəxkum beynən nas fīmə ixtələfu fīhi. Allah deyir, ümmətə peyğəmbərlər göndərdi. Ən-nəbiyyin peyğəmbərlər göndərdi. Mübəşşirin, onlar müjdə verirlər. Və munzirin, onlar qorxudurlar. Və onlarla birgə kitab nazillədi. Haqq olaraq da o kitab. Haqq bir kitabdır. Nə istəyir Allah bu 124 min peyğəmbərdən? Liyəxkum beynən nas fima ixtələfu fihi. İnsanlar arasında bir ixtilaf olsa, ixtilafı yıxsınlar. İxtilafı yıxsınlar. Peyğəmbərlər bu işlə məşğul idi. Harada birlik olmaz, o yerdə zəiflik olar. Birliyin əhəmiyyətini danışım sizə. Harada birlik olmaz, orada zəiflik olar. Quran-ı Kərimdə ayədir ki, bir-birinizlə çəkişməyin, vuruşmayın, zəifləyərsiniz, gücdən düşərsiniz, ayədir. Ola bilər müəyyən fikir ayrıqlarımız olsun, onlar da normaldır. Sənin bir fikrin, mənim bir fikrim. Amma bu fikir ayrılığı səbəb olmamalıdır ki, düşmənin əlinə nəsə verilməməlidir ki, o düşmən o fikir ayrılığından sui-istifadə eləyib aranı vursun. İkinci xeyri nədir? Müsəlmanlar nə vaxt bu prinsipə söykəniblər, vəhdət prinsipinə? Elə o zamanlarda da qalibiyyət olub. Haçan müsəlmanlarda vəhdət olub, orada qalibiyyət olub. Harada pərakəndiyyəlik olub, orada məqlubiyyət olub. Oxuyun tarixi görürsünüz. İslam tarixinə də gedin çıxın. Harada birlik olub, orada qalibiyyət olub. Siffeyində Peyğəmbər əleyhissalam ki, qələbə çalacaqdı ya, əleyhissalam ordusunda pərakəndəlik yaratdılar. Peyğəmbər Mədinədə vəhdəti yaratdım, qarşı şərəfi qalib oldu. Bunu üçün biraz düşünsək, çox da lazım deyil, belə qeyri-adi fikirləşək. Biraz düşünək, nəticə çıxartacaq, bəli, vəhdət olan yerdə həmişə qalibiyyət var. Üçüncü nədir? Birlik olmayan yerdə, vəhdət olmayan yerdə kin olar, paxıllıq olar, həsəd olar. Həmişə elə bir-birimizi qırmaq istəyərik. Belə bir cəmiyyətdə də inkişaf olmaz. İnkişaf olmayan yerdə zəmin olmaz. Zəmin olmayan yerdə İmam Zaman zuhur eləməz. İmam Zamanın zuhuruna zəmin yaradan cəmiyyətin, ümmətin inkişafıdır. Vəhdət olmayan yerdə inkişaf olmaz ki. Niyə dövrün imamı Şeyx Mufidə məktub yazanda buyurdu, birliyi tövsiyə edirəm. Birliyi isə tövsiyə edirəm. Birlik olmayan yerdə hələ iş güc bundan ibarət olar ki, bu bunun arxasıca danışsın, o bunun arxasıca danışsın. Bu buna quyuq assın, o buna quyuq assın. Yəni güc lazımsız yerlərə sərf olsun. Güc lazımsız yerlərə sərf olsun. Müsəlmanın gücü müsəlmanın əleyhinə sərf olunsun. Qutardı getdi. Bütün enerji, bütün potensial hamısı sərf olur lazımsız yerlərə. Qutardı getdi. Elə işim gücüm öz qardaşımın inəməkdir. Öz qardaşıma qarşı çıxmaq, onun üçün fikirləşməyib. Bu halından müsəlmanlar inkişaf edə bilməz. Və heç yana geri çata bilməz. Və mümkün də deyil.
Axı bizim o qədər ortaq dəyərlərimiz var. Niyə ortaq dəyərlər biz bir yerə yığa bilmir? Həzrəti Peyğəmbərdən hədis deyim sizə, Peyğəmbərimiz buyurur, mənim ümmətimi bir yerə cəm eləyən neymət Əhl-i Beytdir. Mənim ümmətimi bir yerə cəm eləyən neymət Əhl-i Beytdir. Əhl-i Beyt ortaq dəyərdir. Bu il Ərbəyində o ortaq dəyəri müşahidə elədiniz. İstər Əhl-i Sünnə, istər Şiyə bir yerdə getdilər. Ərbəyində İmam Hüseyni ziyarət elədilər. Ortaq dəyərdə Əhl-i Beyt. Dinimizin ayinlərinə baxın, vəhdət prinsipi müşahidə edəcəksiniz. Din ayinlərimizə baxın. Niyə qibləmiz birdir? Niyə bir dənə səmtə üzümüzü tutub namaz qılmalıyıq? Allah hər yerdədir. Niyə hələ qiblə üzü Kəbəyə? Bir dənə bir söz deyim sizə. Bir anlıq səmaya qalxın, səmadan yerə baxın. Namaz qılanların cərgələrinə, sıralarına baxın. Nə görəcəksiniz? Təsəvvür et, qalxmısan yuxarı, bir anlıq yerə baxırsan. Hamı insanlar namaz qılır, amma hamısının üzü bir nöqtəyə, bir yerə. Bir nöqtəyə mərkəzlənim. Niyə ərəb dilində namaz qılmalıyam? Azərbaycan dilində bacarmıram, qulum da qoy. Bir cavabı da budur. Allah siz bir dildə, bir nöqtəyə mərkəzlənib vəhdət halında ibadət eləyək. Dini ayinlərimizdə də bu var. Sən orqanizmə bax, Allah vəhdəti qoyub. O öz orqanizmində. Bütün əzalar bir-birini tamamlayır. Bütün əzalar bir-birini tamamlayır. Burun ağzın üstündə, yeməyə gətirəndə iynəyəsən, rahat yiyəsən. Bütün əzalara bir dənə belə baxın, hamısı bir-birini tənzimləyir. Sənin vücudunda vəhdət prinsipi var. İndi bu bədənindən çıx, orqanizmdən çıx, gəl dünyaya bax. Dünya məgər necədir? Dünya biri digərini tamamlayır. O qədər nizam var, vəhdət var bu dünyada. Allah istəyir ümmətdə də bu vəhdəti görsün. Dini ayinlərimizdən biri həcdir, həc. Görürsən, biri o ölkədən gəlir, biri bu ölkədən gəlir. İldə bir dəfə Allah bütün millətləri ümmət edir. Həftədə hər gün bizi bir yerə yığır. Cüməyə gəlin. Düzdür. İldə də bir dəfə hamını yığır bir dənə nöqtəyə. Gedin bir yerdə, hamımız bir dənə cümlə deyərsiniz. Hamımızın bir dənə amalı olsun. Hamımızın bir dənə düşüncəsi olsun. Nə deyək, ya Rəbbəl aləmin? Ləbbeyk, Allahümmə, ləbbeyk. Ləbbeykə, la şərikə ləkə ləbbeyk. Bütün millətlər ümmət olur bir cümlə deyir. Biz sənə tabiyik. Biz sənə sığınırıq. Bizim Allahımız sənsən. İnsan bu hala düşür. Bunun yolu nədir? Bir cümlə deyirəm, çıxışımı qutarıram. Vəhdət üçün ünsiyyət lazımdır, düzdür. Birimizdən gözəl ünsiyyət qurmalıyıq. Yolun deyim sizə bir dənə, düstur deyirəm az sizə. Əməl elə söz edin, görün düstur düzdür yoxsa düz deyil. Mümkün deyil ki, düz olmasın, çünki əllə silam deyir. Düstura baxın, qoy elə hədisi ağanın mübarək dilindən çıxan sözlərlə deyim. Siz də görün nə gözəl deyir. Buyurur: "Mən əsləhə fima beynəhu və beynəllah, əsləhəllah fima beynəhu və beynənnas." Xutbəmin nöqtəsidir. Nöqtəyə qulaq asın. Kim özü ilə Allah arasında olan ünsiyyətini düzəltsə, Allah onu ilə cəmiyyət arasında olan ünsiyyəti düzəldər. Əgər bugün mənim ünsiyyətim səndən xarabdırsa, Allahla ünsiyyətim düzəlməyib. Düşdür. İstəyirsən insanların ünsiyyətin düzəlsin, qəşəngləşsin, Allahla ünsiyyətini qəşəngləşdir. Namazı qəşəng qıl. İbadəti qəşəng elə. Zikri, subhanallah, bilmirsən, yox, ürəklə. Təslimiyyətlə. Allahla ünsiyyətinizi düzəldin. Allah sizlə insanlar arasında olan ünsiyyəti düzəltəcək. Əl-Əleyhissalamın vədəsidir. Bir dənə düsturdur bu gün sizə. Allah bizə nəsib eləsin ki, bu hədisə əməl edək inşallah. Amin. Əzizimiz Hacı Teymur gəldi. İnşallah o da mədh eləyəcək. Ondan sonra da ümid edirəm ki, axırda dua eləyərin. Allah ömür versə bizə. Allah sizləri
Peyğəmbərdən, Əhl-i Beytdən, İmam Sadiq əleyhissalamdan ayrı salması inşallah. Amin. Salavat işlə. Allahumma salli ala Muhammed ali Canım olmaz. Bana sen kalasın değil de sağ olun. Bismillahirrahmanirrahim. Ya Allah, bayramımız mübarək olsun inşallah. Gəl sakit çıxalım ki inşallah məclisimiz davam eləsin. Sizlərdən dönə-dönə xahiş edirik. Çıxanda sakit çıxalım. İftixar eylir hamı əhli vəfa peyğəmbərə. Kim desə dərdin nə gərçə biriya peyğəmbərə. Hacətin eylər rəva, çox lütfü vardır ümmətə. Bəs ki, Allah bəzl edib lütfu əta peyğəmbərə. Şövq edir zəvvar-ı Kəbə, tovf edir Allah evin, fəxr edir həm Kəbə o, Mərvə, Səfa peyğəmbərə. Göndərir səlavat adı gəldicə məclisdə hamı, zikr o təsbih ərz edir, ərz o səma peyğəmbərə. Mən istəyirəm inşallah mədhiyəmi Peyğəmbər salavatullahın anasının dili ilə deyəm. Aminə xanım, övladı dünyaya gələn ana hamıdan çox sevinər də. Övlad da övlad da. Övlad da övlad. Ey mənim nazlı gülüm, gül sənə çatmaz. Heç oğul sən tək ana başın uzatmaz. Tac sərimsən, bal o pərimsən. Ta gecə binündə sənin nuri xuda var. Cilvəyi hüsnündə oğul şəmsi hüda var. Muhammed, Muhammed, Muhammed. Muhammed, Muhammed. Hamı demədi. Muhammed. Bundan gözəl at tanıyırsan. Muhammed, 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 Muhammed. Yeri var naz eliyəm illərə oğlum. Qoşamız şükrümü mən yillərə oğlum. Yilləri qavs dedim məhzəri yara.
Şükrümü yel yetirə davərə oğlum, Mahi məsəlsən, Tuzlu qəzəlsən, Razi Məsihə dəmi var hər nəfəsində, Şəhbər açıb göydə mələklər əvəsində, Muhammed, Muhammed, Can. Muhammed, Muhammed, sən o gün sən ki sənin yoxdu zəvalın, aləmə sayə salar cahı cəlalın, bir gül ömründə sənə lütfedər Allah, o solan vəxtdə dolar qəlbə məlalım. Buna gözəl diqqət elə, oğul, sənə Allah bir dənə gül verər, o gül əgər narahat olsa sən də narahat olarsan, qəlbin qəmlə dolar. Kimdir o? Sevməli dadlı Fatimə adlı, sevməli dadlı Fatimə adlı, sənsiz ona çarə yolun qəmlər bağlar, surətinə sili dəyər kuçədə ağlar. Muhammed, hamı hamı, səsvə qurban, Muhammed, Muhammed, Muhammed. Bir də desən inşallah, Muhammed, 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 Muhammed. Yel əsər səhrədə səslər, aşiqəm peyğəmbərə. Ya Rəsulallah, kömək elə. Dilimə gətirmək istəmirdim da, həkim deyib uzaqdan qışqırma, amma ağa inşallah özü inayət eləyər. Bu aşiqəm peyğəmbərə hamımız deyək. Söz olduğuna görə yox ha. Elə o cürdür ki inşallah deyə, aşiqəm peyğəmbərə. Yel əsəyər səhrədə səslər, aşiqəm peyğəmbərə. Səs verib dəryada səslər, aşiqəm peyğəmbərə. Bilirəm. Sureyi İsra'da səslər, aşiqəm peyğəmbərə. Əlvidə qalxız, qorxma. Kəbədə minadə səslər, aşiqəm peyğəmbərə. Məscidul əqsadə səslər, aşiqəm peyğəmbərə. Cənnətül əlaadə səslər, aşiqəm peyğəmbərə. Eylədi mihri vəfa, şərqi məhəbbətdən zuhur, Silveyi həxdən yarandı Məkkədə şur onuşur, Sineyi Sina kimi aləmlər oldu qərq nur, Turidə Musada səslər, İqtidari Müstəfadan küllü dünya titrədi, Məqdəmindən fərş öpəndə ərş-i əla titrədi, Sündü eyvan-i mədain, Kax-i kəsra titrədi,
günbəzi xəzrada səslər. Sizə canım qurban. Ey gözüm əğyarə baxma, bax gözəllər şahına. Bilirsən qardaş, sənə qurban olum. Gərək bu kişiyə düz iman gətirək, düz. Elə namaza gələsən, məsələn, adam var görsən namaza gəlir, nəyəsə görə deyir, məsələn, alverim yaxşı olsun. Bayram da demək olar bunu, bir məşhur bir lətifədir. Deyir, çobanın min qoyunu olur, gəlir, deyir ki, molla neynəsən bərəkətli olar bir. Molla da nə deyəcək, deyir, gedir, namaz qıl. Bu namaz qılır, bu min qoyunun 500-ü ölür. Sonradan gəlir, deyir, molla bəb 500-ü qırıldı bunun. Dedi, yox, sən namazı davam elə. Min qoyunu olur, bir dənə keçsi. İkinci dəfə namaz qılandan sonra o 500-ə qırılır. Çomağına sökəniz, keçi gəlir, hərdən boynunuzun çomağa sürtür, əsəbləşir bu. Deyir, keçi, duraram, iki rükət namaz qalaram, küf, fələn küf olar. Yəni, adam bu cür baxma, gələ düz iman gətirə, namazı dünyasın, yox. Ey gözüm, əğyarə baxma, bax gözəllər şahına, yarımın qurban olacaqlar cəmal-i mahına, sidq ilə Misrin əzizi üz qoyar dərgahına. Yusif-i zibada səslər aşıqəm. Əhsən sizə. Bir nəfəslə şahınız min cismə can ehsan edər. Möcüzat-i ənbiyayı əzəmi heyran edər. Məryəm öz oğlun, Məryəm öz oğlun Rəsul-i Əkrəmə qurban edər. Dəm bədən İsa da səslər. Kesirəm nesəsindən. Əsas yerinə çatım inşallah. İki dənə də ilahi oxuyuram, zəhmət tamam. Etdi İslami risalətlə imamət müncəli, yəni cəlal verdi. Etdi İslami risalətlə imamət müncəli, mürtəzadır. Mürtəzə kimdir? Əli. Müstəfa kimdir? Peyğəmbər. Mürtəzadır Müstəfaya ey müsəlmanlar vəli, İmam-ı zaman. Böylə saların, böylə saların gərək sərdarı da olsun Əli. Fəxr ilə Mola da səslər. Fəxr ilə Mola da səslər. Fəxr ilə Mola da səslər. Ey Rəsulullah-ı Əzəm, Şəmi o pərvanə aləm, Əşrəfi öladı aləm, xoş gəlibsən ya Muhammed, xoş gəlibsən ya Muhammed. Ey Rəsulullah-ı Əzəm, şəmi o pərvanə aləm, əşrəfi övladı Adəm, xoş gəlibsən ya Muhammed, xoş gəlibsən ey əmir o kun o imşan, padişahı mülk-i rizvan, aləmi etdi.
dündür əxşan xoş gəlibsən ya Muhammed xoş gəlibsən Şəhri yarim səv olsam bəndəyi poçi xudansam Şəhri yarim səv olsam bəndəyi poçi xudansam Şafi-i ruzi cəzasən xoş gəlibsən Xoş gəlibsən ya Muhammed Həq açıbdır bab-ı rəhmət Məkkəyə sirib oldu cənnət Gəldim o fovqi bu xilqət Xoş gəlibsən ya Muhammed Xoş gəlibsən ya Muhammed Bir dənə də İmam-ı Sadiq ağadan İmam-ı Sadiq ağanın da bugün doğum günü tazə mevludan Xoş amed yaraşar Allah sənə and verirəm imam-ı zamana Bugün bura gələndən heç bir nəl boş qaytarma Tazəm oğlu da xoş amed yaraşar Nam-ı zibasına əhməd yaraşar Həm qədəm gəlməyə peyğəmbər ilə Sadiqi Ali Mühəmməd yaraşar Buna bax hələ Həzrəti Peyğəmbərin zəhmətlərin Heydər diriltdi Heydərin zəhmətlərin zəhrayı qəm Pərvər diriltdi Müstəbal Müstəbal Zəhra çəkən zəhmətləri Yeksər diriltdi Müstəbalın zəhmətin Sultanı biyavər diriltdi Nehzəti kərbü bəlanı Zeynəb-i Müsdər diriltdi Hamısın tarixə baxsın Həzrəti Cəfər diriltdi Göz açdı gəldi İmam-ı Sadiq Bugün də dünyaya İki dənə bəndim qalıb Bunu da oxuyuram qutada Göz açdı gəldi İmam-ı Sadiq Bugün də dünyaya Müjdə verilsin Yatan bəqidə Anası Zəhraya Göz açdı gəldi İmam-ı Sadiq Bugün də dünyaya Müjdə verilsin Yatan bəqidə Anası Zəhraya İmam-ı Sadiq İmam-ı Sadiq İmam-ı Sadiq Mola İmam-ı Sadiq İmam-ı Sadiq Bəlkə əvəz eləyək Əli Əli Mola Əli Əli Bəh bəh Əli Bir də Əli Əli Bəh bəh Edibdir oşən o cür cəmali Cəhan-ı nurani İmam-ı Baqir evim bu mövlud Edib çırağanı Olubdu bülbül gülüsdə məsli Edir qəzəl xanı Gözəl qudumi veribdi bəhbəh Cəhanə piraya Əli Əli Mola Əli Əli Mola Əli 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 Açıbdı bir gün olub baharın çəməndi gülşəndi Bağı vilayət gülü imamət nərgis olsun səndi Qudumi sadiq edib münəvvər mədinə roşəndi Cahı cəhalı Qəskər sehilali Salıbdı tün salıya Əli Əli Mola Əli Əli
Ali Molla, Ali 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 Molla, Ali Ali Molla, Ali Ali Molla, Ali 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 اللهم انا نسألك وندعوك اسمك العزيز الأعظم. Kimin duası varsa əlin qaldırsın sakitcənə. İnşallah amin deyər. Əgər duanız varsa. Allah sənə and verirəm izzəti və cəlalı və kərəmi və rəhməti və məhəbbəti və mərhəməti və ilk əvvəl duamız budur. İmam-ı zamanımızı salamat elə. İlahi o ağanın zuhurun təcil elə. Amin. Həzrəti Peyğəmbərin şəfaət və ziyarətin bizlərə nəsib elə. Amin. Məkkə, Mədinə, Kərbəla, Məşəd, Samirrə, Kazimeyn, Bəqi ziyarətlərin bizlərə nəsib elə. Amin. Cənnətvi bizə halal elə. Amin. Cəhənnəmi bizə haram elə. Amin. Aşkarda elədiyimiz günahlarımızı bağışla. Amin. Gizlində elədiyimiz günahlarımızı bağışla. Amin. Riyadan, ücübdən, təkəbbürlükdən bizləri uzaq elə. Amin. Bizi biri digərimizə qarşı rauf və mehriban qərar ver. Amin. Məscidimizin müşkülün tezliklə həll elə. Amin. Məscidimizi tezliklə bərpa elə. Amin. Allah olar ki, xəbər göndəriblər, dua istəyiblər, o qardaş bacılarımın dualarını qəbul elə. Amin. Hüseyniyədə əyləşən ana bacıların və onların timsalında olan bütün müsəlman ana bacılarımızı xanım Zəhra, xanım Zeynəblə məhşur elə. Amin. Çöldə, bayırda olan xidmətçi qardaşlarım var, onların xidmətlərini onlardan ali dərəcədə qəbul elə. Amin. Allah İslam dini və xidmət eləməyi bizlərə nəsib elə. Amin. Bu xidmətləri əllərimizdən alma. Amin. Sıxıntıda olan möminlərimizə İmam Musa Kazım hörmətinə özlərinə fərəc, ailələrinə səbr bəxş elə. Amin. Xəstələrimizə şifayı acil inayət elə. Amin. Övladı olmayanlara övlad nəsib elə. Subaylarımıza gözəl ailə nəsib elə. Ailə müşkülü olanların müşküllərin tezliklə həll elə. Borcu olanların borcların verməkdə onlara yardımçı ol. İşsiz qardaşlarımıza iş nəsib elə. Evsiz qardaşlarımıza ev nəsib elə. Bu millətin düşmənləri məhv nabud elə. Bayrağımızı həmişə uca qərar ver. İşğal olunmuş torpaqlar və Qarabağımızı tezliklə azad elə. Əziz qardaşım Hacı Teymur mədh elədi onun özünü, ailəsini yerin göyün bəlalarından hifz elə. Peyğəmbər və Əhl-i Beytinə salavat zikr elə.